Hörmətli tamaşaçılar, Mövqe verilişi efirdədir. Bu günkü verilişimizdə türkdilli xaqların əməkdaşlığından söhbət açacağıq. Bununla bağlı türkdilli, yəni hazırki durumda türkdilli xaqlar bir araya gələ bilərlərmi? Aralarında ortaq nöqtələr nədən ibarətdir kimi suallarımızı cavablandırmaq üçün studiyamızın qonağı Azərbaycanlılar və digər türkdilli xaqların əməkdaşlıq mərkəzinin icraçı katibi İlqar İlkindir. Salam müəllim. Salam, xoş gəlmisiniz. Ə İlqar müəllim, e, deməli təşkilatınızın adından da bilinir ki, türk dilli xaqların birliyinə əməkdaşlığına səy göstərirsiniz. Ümumiyyətlə təşkilat bu günə kimi e, nə kimi tədbirlər görüb ki, bu türk dilli xaqlar bir araya gəlsinlər. Nətel deyim ki, türk xalqlarının birliyi ilə bağlı bir çox cəhətlər olub. Sonuncu dəfə 1926-cı ildə birinci türkologiya qoltayından sonra, deməyə olarkən, Sovetlər dövründə yaşadığımız müddətdə bu türk xalqlarından bağlı məsələlər bütün arxa plana keçirilib. Yəni e, böyük repressiyalardan keçmiş. Lakin e, yenidən ölkəmiz müstəqillik qazanmasından sonra, Həli? xüsusən 92-ci illərdən sonra bunlara çoxlu böyük, böyük dəstək e, oldu və türk e, xalqları e, təbii olaraq o birləşmək istəyini reallaşdırma başladı. E, belə ki, hər il e, türk topluluqları, əqraba topluluklarının zirvə görüşləri keçirilirdi. Aha. Ə təmam olaraq Azərbaycan da burada təmsil olunurdu və bu birliklər, birliyimiz ə, hər il toparlaşaraq diaspora sahəsində, türk xalqları sahəsində birləşərək 2009-cu ildə yekun olaraq çox ciddi bir Naxtivan görüşü keçirildi. Türk dövlət başçılarının Naxtivanda zirvə görüşü keçirildi. Bu zirvə görüşündə əməkdaşlığın artıq ə, sözdən əmələ keçirilməsi üçün bir mexanizm işlənib qoyuldu ki, ə, bu da Türk dövlətləri, ə, türk dili dövlətlərinin əməkdaşlıq şurası deyə bir mərkəzin yaradılması idi. 1900-cü il də qurulandan sonra eee bütün sahələrdə artıq əməkdaşlığın bir ortaq mexanizmi hazırlandı. Aha. İstər tarixi ortaqlığımızı, istər mədəniyyət, kültür ortaqlığımızı birləşdirən bu vaxta qədər türk soyu var idi və bu əməkdaşlıq sonrasından sonra içərisində də Türk Akademisi deyə biləm bir qurum yarandı və bütün bunlar əməkdaşlığımızın artıq bir ə, mexanizmə ə, çevrilməyinə bir cəhət oldu. Ə, sonra bilirsiniz ki, ə, ondan cəmi 1 il sonra da ə, çox böyük iradə göstərərək artıq ə, türk ə, dilli ölkələrin əməkdaşlıq şurasının nəzdində bir türk parlamentosu deyirəm, türk pa ə, yaradıldı. Yəni artıq əməkdaşlığımız qanunvericilik səviyyəsinə qədər irəliləmiş oldu. Təşkilatın adı Azərbaycanlılar və digər türk dilli xalqlar gedir. Nəyə görə sırf Azərbaycanlılara ayrırmısız? Yoxsa ümumi olaraq görürsüz ə... ki, bunlar dilcə həttən ortaqdılar? Ə, bu əslində Azərbaycanda sırf türk xalqlarından bir növdü, amma ə, biz sadəcə olaraq ə, ə, həm də tək türk xalqları ilə əməkdaşlıq deyildi, həm də biz Azərbaycan diasporası ilə əməkdaşlıq edən bir təşkilatı Bu gün yarın dünyadakı Azərbaycanlarla, Azərbaycan diasporasından da ayrı əməkdaşlıq edirik və bizim təşkilatın əsas istiqamətlərindən biri indi Azərbaycan diasporası ilə və digər türk dövlətlərinin diasporalarını artıq bir araya gətirməsinə çalışmaqdır. Bilirsiniz ki, Azərbaycan prezidenti də Antalyada olarkən biz şəbət işlətdik ki, əgər biz bir-bir doğrudan bir millət, iki dövlət iksə bizim də kib diasporamız ola bilməz. Və bundan sonra biz ə, türk ölkələrinin də diasporasında xüsusilə aktivlərini görürük ki, onlar da Azərbaycan diasporası ilə bir yerdədirlər. Ə ümumiyyətlə belə deyək də türk dövlətləri xeyli də, yəni sayıları çoxdur. Amma ki siz nəyə görə ortaqlıq təkcə dildə deməyiniz? Yəni təşkilatın adından digər məsələlərdə də türk dilli dövlətlər daha çox qabardılır. Nəyinki türk milləti, türk xalqı kimi, yəni dil də ortaqlıq, yoxsa başqa bir adətdə, nənədə, digər soykökdə bir bağlılıq var? Bu əslində ə, çox doğru sualdır və bir övzdə dartışılan bir mövzudur. Ə, türk dillimi, Türk soyumu, bəzən bunları bu formada işlədirlər, Aha. amma ə, biz zaman zaman hər şeyi həll edəcəyik. Birinci ə, biz gördüyümüz işin mahiyyətinə baxmalıyıq ki, hansı ə, formada gəlib. Bu gün görürsünüz ki, ortaq artıq biz ortaq Türk bayrağını qaldırılmışıb. İndi ə, Türk Akademisiyası, bilirsiniz ki, Azərbaycan da burada ə, əsas ə, ə, yəni həm maliyyə baxımından, həm mənəvi baxımından o ona bir dəstək verici bir ölkədir. Həm də bu saat ortaq Türk tarixi yarar. Biz ortaq əlifbəyə gəldik ə dil məsələsinə gəldikdə isə Qaspıralının bir düsturu var. Dildə fiçirdə işdə birlik. Biz ə, öncə bir dildə birlliyimizə çalışmalıyıq. Çünki 20 il müstəqillikdən keçməyinə baxmayaraq bu gündə bəzən də zarafata salıb da biz ortaq türk xalqları birləşərkən rus dilində, ortaq türkçəmizdə deyərək, ortaq rus dilində danışırıq. Bu da hər birimizin üzən bir prosesdir. Ə, bu sualı nəyə görə verdim? E, Qaqavuzlar var, macarlar var ki, onlar türk dilində danışmırlar. Yəni amma türk soyundandır, türk millətindən də bir növ e, dışlamaq kimi çıxır. Yəni türk dili dedikdə ola bilər ki, dildə ortaqlıq olmasın, amma soyda birlik olsun. Ə, əslində bütün ə, istər bu 6 və Kipr istində olmaqla 7 türk respublikası, istərsə də ə, Ukraynanın, Moldaviyanın, Rusiyanın və ələcə özbəkistanın tərkibində olan 17 bizim subyekt muxtar vilayət ölkələrimiz var ki, türk ölkələr. Bunlar əslində özlərini dışlanmış yox, yaxınlaşmağa ikinci planda yaxınlaşmağa doğru gələn bir şeylər kimi görürlər. Yəni tatarlar, qazaqlar, qırğızlardır. Biz öz bayrağımız və öz müstəqil bir dövlətimiz, öz qərar verdiyimiz bir artıq bir dövlətə çevilmiş. Amma onlar da bunu zaman-zaman gözləyirlər ki, onlarda gələcək İndi dünyanın bütün yerlərində türk övladlarından bağlı konfranslar qoyulanda ə, ən böyük ilgi göstərilən məsələn Altaylar olur. Çünki hər birimiz Dədəbəbə yurdumuzun Altaylar olduğunu düşünürük və onların məzəlləsindən çox vaxt onların xeyir duaları ilə açılır belə Ablayın. bir e, belə deyək, hazırki əməkdaşlıq nələrdən ibarətdir? Nə kimi əməkdaşlıqlar edirsiniz həmin e, yəni digər türk dilli dövlətlərlə? E, bizim e, əsas e, təşkilatın işlərindən biri e, demək mədəniyyət sahəsində kültür mədəniyyət bu sahələrdə əməkdaşlığınla bərabər həm də ə, biz bilirsiz ki, Azərbaycanın dağlıq Qarabağ problemi var ki, ə, bu problemi biz o ortaq türk problemi olaraq qavardırıq və bunu ə, bunu ürün planına çəkmək istəyir. Baxın, kollektiv təhlükəsizlik müqavilə təşkilatları var. Məsələn, Rusiyada, Qazaxıstanda, içərisində də deyək, Özbekistanda içərisindədir və Ermənistan da içində olmaqla bunların içərisindədir. Yəni sabah Azərbaycanla Ermənistan arasında hər hansı bir savaçda müqavilə əsasən Qazaxıstan neytral qala bilməz. Həmin müqavilə əsasən deyək ki, Ermənistanla bir bir tərəfdaş olaraq çıxış eləməli idi. Amma bu gün biz Qazaxıstanın məsələn toplumunda görürük ki, bir qazaq düşünə bilmir ki, necə ola bilər ki, sabah Ermənistanla Azərbaycan arasındakı problemdə Qazaxstan dövlət olaraq Ermənistan tərəfində olsun. Yəni bu mümkün ola bilməz bir şeydir. Ona görə əməkdaşlığı hər istiqamətdə irəli götürməliyik ki, bunun da faydasını görək. Yəni Qarabağ sonunda belə düşünürsüz ki, bu əməkdaşlığa aparmaqla hər hansı bir müharibə şəraiti yaranar, təmin türk dövlətləri Azərbaycana dəstək ol. Bilirsiniz, bax biz 2 il son bir ildə 2 dəfə Türk dünyası Ə, yazarları ayrıca olaraq və türk dünyası ə, son bir ildə deyirəm, türk dünyası jurnalistlərinin başda bir konfranslarını təşkil etmişik. Onlar burada ə, olublar, cəfə bölgələrinə gediblər, eldilər. Və biz bunları təşkil etməyə məqsədimiz odur ki, onlar ə, bugünkü reallıqları ə, də, özləri görə bilsin və öz ölkələrində təbliğ edə bilsinlər. Baxmayaraq ki, biz deyirik ki, biz ə, onların əməkdaşlığı eləyir, amma görəndə görürsən ki, bunlar Dağlı Qaraqop problemini o qədər də ə, nədən qaynaqlanıb ə, çox az bilirlər, gəlin yəni, belə deyək. Aha, bu birliy yarada bilirsizmi? Ümumiyyətlə ə, fikirlər formalaşa bilirmi, yoxsa yenə də soyuq qanlılıqla ya yəni Bilirsiniz, yanaşılır. artıq ə, ə, indi maraqla yanaşılmanın bir səbəbi var. Bu ə, ə, əgər ölkələr arasında bir siyasi iradə olarsa Yəni belə götürək, bir e, siyasi hakimiyyətin münasibəti özü istə ola bilirsə, xalqların da e, bir-birinə qayışmağı Aha. çox önəmli olur. Bilirsiniz ki, mən bayaq dedim ki, 1990-cı ildən sonra Qazaxstan, Qırğızstan, Azərbaycan və Türkiyə e, bir e, konsensus şəklində bir mexanizm qurdular. E, bu yaxınlarda da Azərbaycan prezidenti İlham Əliyevin bir xüsusi təşəbbüslərlə hər halda bu irəli sürüldü türk mədəniyyətinə dəstək və irsinin qorunması bir ayrıca bir fond olaraq yaranma. Bütün bunlar göstərir ki, Azərbaycan, Qazaqstan, Qırğızstan və türk dövlət başçıları bu məsələyə olduqca həssas yanaşırlar və bunu irəli getməyində çox arzu edirlər. Biz də bir qeyri-hökumət təşkilatları olaraq bizim əsas işlərimizdən biri həmen o ordan çıxan qərarların həyata keçirilməsi üçün hərəkətə keçməliyik. Bəs mediada bu, bu üzərindən getməlidir deyəm, düşünürəm. Qara Qabağ sorunu olduğu kimi Türk dünyasının başında bir neçə sorunlar var. Yəni bunlardan biri də Kərkük problemi də, Uyğur problemi də. Bununla bağlı ümumilikdə ortaq bir fikirlər varmı, yoxsa ə, sadəcə Qara Bağı, yəni ə, təbliğ eləyirik, yoxsa bütün Türk dünyasını maraqlandırır bu problemlərdən çıxış yolları axtarırlar mı? Yox, sadəcə olaraq Bilir. biz bir təşkilat olaraq indi Qaraqabağ, mən e, dedim Qaraqabağ məsələsi türk dünyasının bir problem olaraq qəbul edilir. Bizimdə Kipr məsələsinin türk Aha. dünyasının bir problem olaraq, Vəxərük məsələsində ə Türk dünyasının bir problemi olaraq, yəni bu cür tədbirlərə də qatılırıq və bu cür tədbirlərdə də iştirak edirik. E, yəni bu birlikdə irəlləyişlər olur, artıq fəaliyyətlərində göstərirlər də bunu ki, e, bu birlik Türk dünyası üçün nə sə verir. Təbii ki, bilirsiniz, bax bu gün qeyri-hökumət təşkilatları sahəsində də, istərsə mətbuat sahəsində də artıq görürsünüz platformalar yaranır. Yəni ıı, Türk birliyini belə düşünmək lazımdır. Yəni insanın bir ıı, vahid bir orqan o parçalanmış dağılmış formadadır. Öncə ə, əlləri, qolları ayrı-ayrılıqda birləşdirilməlidir. E, biz təşkilat olaraq e, yəni bizim bəlkə də sahəmiz görməyə bilər, amma 3 e, dəfə böyük bir konfrans düzənləmişik. E, bunlardan biri e, Bakı, Naftçıvan və e, Gəncə şəhərində e, akademik tibb və tarix konfransları, Türk dünyasının akademik tibb və tarix konfransları. E, Orda 100-ə yaxın məsələn Türk dünyasından həkim doktorlar gəlir. Həli. Biz onları bir araya toparayırıq, onların bir gün onların təcrübələrini paylaşırlar. Sabahsı gün biz həmin insanlara tarix, ortaq türk tarixini anlatan bir konfrans düzəldirik ki, onlar yəni bu tarixları öz tarixlərində e, bilsinlər. Sonra Türkiyəyə e, matematiklər cəmiyyəti var, yəni e, biz təşkilat olaraq onların dərgilərinə də yardımda buluruq, yəni dəstək veririk onlara. Ə, sadəcə biz onun içərisindəki riyaziyyatın nə olduğunu anlamırıq biz sadəcə onun Yəni mahiyyətini anlayırıq ki, bu ə, türk dünyasını kosmonavtlar da bir araya gəlməlidir, Aha. astronomlar da, mətbuat da, qeydlər də və bir araya gəlib əlaqələrimizi bir-birimizlə davam etdirməliyik. E, biz demək olar ki, xarici yəni fəaliyyətimizdə bu birliyi saxlayırıq, amma ölkə daxilində adətən insanların fikirlərində bir qarışıqlıqlıqlar var. Yəni bəziləri deyir ki, Azərbaycanlıq soyumuzun Türkiyə, yəni türk xalqına e, bağlılığı yoxdur. Bəziləri deyir ki, türk soyundanıq. Bununla bağlı nə kim? fəaliyyətlər göstərir. Yəni siz əgər baxsanız, məsələn, çox tarixini, coğrafiyasını, keçmişini ə, dərindən öyrəmiş insanlar ə, bunu o qədər də tartışmırlar. Yəni onlar kökünün hardan gəldiyini və hara getdiyini, ölkəsinin harada olduğunu çox yaxşı bilirlər. Ə, mən inanırım ki, artıq konsentr daxilində yaranmış türk akademisi ki, hansı ki buraya artıq ə, bir tərəf ə, çox ə, elimli çox o dövrləri bilən tarixçilərcədir bu. Və hal-hazırda ortaq türk tarixi deyilən bir kitabın hazırlanmasından proses gedir. Və bu da gələcəkdə bütün bizim universitetlərimizdə və mən indi düşünürəm ki, yəni yəqin orta məktəblərdən də əgər biz türk tarixini oxuyandan sonra, yəni bizim özümüzü haraca aid eləməyə o qədər də şeyimiz qalmayacaq. Artıq biz özümüzün tariximizi anlayandan sonra biləcək ki, doğrudan da biz ortaq bir qeyd elədiniz ki, ziallar daha yaxşı bilir. Yəni bu işi araşdıranlar, dərinlənə bilənlər. Bəs gənclərə e, bu məsələlər fikri vicdicə təbliğ olunmalı deyilmi? Yəni onlarda artıq bir fikir formalaşmalıdır. Çünki bir növ desək, e, iki məngəni arasında qalıblar. E, Bəzilər deyir ki, yox, məsələn, Azərbaycanlısan, soyun türkə birləşmir. Bəziləri deyir ki, türk soyundansan. E, bundan e, nə kimi həll yolu tapılmalı? E, türk e, deyilərsən, bəzən insanlar e, bir şey ayrilə demək lazımdır. Türk başqadır, Türkiyəli başqadır. Bəli. Yəni mən Türkiyədə də çox oldum, bilirəm və onların içində Türkəm deyəndə mən öz Türkəm deyə bilərəm. Yəni bəzən mən bir dilçi kimi, dil baxımından zəngilliyimi, tarix baxımından zəngilliyimi ortaya qoyaraq mənim özüm əslində Türk olduğumu onlardan da daha önə çıxarmış Bəli. oluram. Bir Türk, yəni Türk, nə qədər Türkdüsə, bir Azərbaycanlı Türk, o qədər Türkdür, bir Qazaqlıb, Qazaq Özbək ondan düşünürük türkdü. Yəni biz bunu bucür düşünməliyik və böyük qardaş, kiçik qardaş artıq anlamı var idi əvvəllər ki, biz yeni özümüzə böyük qardaş malı, artıq məlum olur ki, biz heç də böyük qardaş kimi görmürük. Əslində mən sizə bir söz deyim, son 5 ildəki, məsələn, Azərbaycanla Azərbaycanın özünün kürəkçülüklə bağlı, yəni dövlət səviyyəsində deyirəm atılan addımlar, bax bir çay bundan öncə Ə, bütün türk dövlətlərinin diaspora diaspora təşkilatlarının Bakıda böyük bir konfransı düzəyləndi və 30500 nəfərlik bunlar düzəyləndi. Bilirsiniz, artıq biz ə, biraz şey çıxmasın. Yəni Azərbaycan özü artıq bir böyük qardaş rolunu oynamağa başlayır. Yəni böyük Həni. qardaş deyərkən biz çeyirləri nəzarət tutmuruq. Yəni o ölkənin sayı 100 milyondu, bununki 5 milyondu deyil. Yəni burada öncüllük kim götürəcək? məsələ onun üzərindədir. Bu Azərbaycanın da burada hesab edirəm ki, çox mənəvi haqqı var. Çünki e, bugünkü Türkiyənin özünün varılışında Atatürkün qurduğu türkümüzün varılışında Əlbəy Hüseynzadənin özünün ideyası çox böyük rol olub. Yəni bax bu e, Azərbaycan həmişə türkçülük mərkəzi olub. Ən də coğrafi baxımdan da biz ortaq elə bir nöqtədəyik ki, Asiya ilə biz Avropa arasındakı o türk xalqlarını birləşdirən bir əsas nöqtə olacaq. Ə, qeyd elədiniz ki, konfrans düzəllənmişdi ə, diasporanın üzvləri arasında. Qarşıya qoyulan məqsəd nədən ibarət idi? Fəaliyyətiniz nə olacaq? Ə, bilirsiniz, məsələn, biz Avropada belə tədbirlərə qatılırıq. Bunlardan ə, hər il Strasburqda Xocalı ilə bağlı mitinqlər təşkil edirik. Ə, biz bunu əsasən ə, Bu mitinqlər üzərində qurulur Türkiyədən olan dostlarımızın üzərində. Yəni o oradakı Azərbaycan tələbələri, bunlar da o qədər a, mən açıq deyim, o qədər də e, o tədbirlərə bəzən gəlmirlər belə deyək. Hmm, amma türk diasporaları, xüsusən mən buradan qeyd edim, Türk ailələri federasiyonu, onlar hər zaman buna dəstək olurlar. Hmm, biz e, həmin tədbirlərdə Strasburqda, Fransa və şan ə Qazaqda görmək istəyirik, Qazaqda görmək istəyirik, Özbəkdə görmək istəyirik. Ə, bax bu ə, zirvə toplan burdakı yox, birinci forumda da ə, məsələ ə, ortaya bu cür qoyulmuşdu. Gələcək bizim strategiyamız nədən ibarət olmalıdır? Biz hansı istiqamətlərdə diasporalar olaraq hərəkət etməliyik? Doğrudur. Ə, ə, bu vaxta qədər ə, diaspora təşkilatlarda hərəsi dağınık formada ə, fəaliyyət göstərirdi. Amma bunlar bir mərkəzdən mitla qidara olunmalıdır və nəyin üzərində cəmləşməlidir, bu məsələnin üzərinə getməlidir. Ə, ə, Qarabağ sorunu dediyiniz kimi vurğuluyursuz, yəni bəzi ölkələrdə mitinqlər keçirirsiniz. Ə, bununla ilgili nəsə irəliləyişlər varmı? Ümumiyyətlə tənda bilmisinizmiz məzdə olsa. Mən sizə deyim ki, yəni ə, biz ə, 4 il bundan əvvəl Fransaya gedərkən bir ə, bəzən fransız cəmiyyəti özündən təbqi görürdüm. İki bəs siz onları qırmızısız eləmirsiniz amma təbliğat xüsusi bir rol oynayır. Bəli. O götürülən kitablar, ora gedəndə biz insan hüquqları təşkilatları ilə də görüşmüşük, ailələrimizi zikr edirik, nədim, çıxı materiallar veririk. O bax o Avropanın özündə ayrı-ayrı qəzetlərdə də həmin həqiqətlər çıxır. Sonuçsun siz görürsünüz ki, bu vaxta qədər Erməni lobbisi çox güclüdür deyə bir e, məsələ var. Bəli. Həm də bu gücün arxasında bir şey də, yəni bilirsiniz 2015-ci ildə Ermənlər iddia etdik soyqırımın 100 illiyini qeyd etməyə çalışırlar. Aha. Ə bax buna bu son çalışmalarımızda da biz buna da biz çox hazırlıqlı olmalıyıq. Bəzən erməni lobbisi biz deyirik ki, erməni lobbisi çox güclüdür. Əslində güclü deyil, biz hələ təşkilatlanmamışıq və onlara qarşı dayanamamışıq. Biz də diasporada Amma son hadisələrdə mən bir misal çəkim sizə. Moldavalı Ombudsman Aurel Grigori ev biləsiz ki, Ermənistanda artıq bu məsələni də gətirdi. Mən elə hesab edirəm ki, bu bir nümunəçi olacaqdı məsələn başqa insan hüquqları təşkilatlarına ki, yəni insan hüquqları institutlarının prinsiplərinə yanaşacaqlar hadisələr təkcə Erməni diasporasının, Erməni diasporasının və lobisinin maraqları ilə deyil. Biz də bir təşkilat olaraq bir 2 ay müşahidə elədik. Xanım Moldova xanımın yəni bulara necə reaksiya verəcək? Çünki Moldovanın özündə də o dövlət səviyyəsində onun sıxışdırılması gedirdi. Ə yani sizə məlumat üçün deyim ki, bir bir 20 gün əvvəl avqustun 15-də biz ə, hə, xanım ambudsmana bir məktub göndərdik. Yəni təşkilatımızla bağlı da məlumat verdik, gördüyümüz işləri də gördük. Onu yalnız, yalnız xocalıqla bağlı soyqırımları dilə gətirdiyi üçün deyil, yəni dünyadakı insan haqqarları ilə bağlı tutduğu kəskin mövqeyə görə alğışladı və biz əməkdaşlıq təklif elədik ona. Əli. Biz öndə onu Azərbaycanə dəvət edmişdik ki, hal-hazırda onun buradakı nəzərdə tutulan görüşlərinə bağlı ə, danışıqlar aparılır. O da dəvətimizi qəbul edib, hər halda biz bunu ə, sentyabrın sonuna düşünürdük. Hər halda onunla da müzakirələrdən sonra, eee, oktyobrın ikinci yarısında onun Azərbaycanə gəlişini təşkil eləyəcək və burada mətbuatla da görüşəcək. Qaçqınlığında Xocalı saçinlərində olduqda görüş keçiriləcək. E, türk xalqlarına adətən bir yerdə görəndə ancaq mədəniyyət e, mərkəzlərində və ya mədəni hadisələrdə, mədəni e, mədəniyyətin təbliğində görürük. E, bu türk dilli xalqlar e, başqa istiqamətlərdən və e, birləşə bilməzmi və yoxsa ki nə kimi bununla bağlı e, düşün düşünürsüz, nə kimi şlər görürsüz? Görürəm, bilirsiniz bunun e, tək mədəniyyət altında birləşməyin bir e, səhvlərindən biri. E, adətən də rus dilində aparılır çoxu. Bu yaxınlarda e, Azərbaycan da oldu. E, Yaponla bağlı xalça sərgisi idi. Özüm iştirak eləmişdim. Rus dilində danışdırlar daha çox. Onu bayaq ona görə dedim ki, rusçaya biz ortaq türk dilimiz deyirik, belə istifadə edirik. Bilirsiniz, türk birliyi deyəndə o Turan ideyası ortaya çıxır və bu hər zaman başqa millətlərdə qıskançlıq və qorxu Hala. yaradır. Bu mədəniyyət çətisi altında birləşmək, həm mədəniyyətlə həm biz öz xalqlarımızın mədəniyyətimizlə dünyaya tanınmaq istəyirik, həm də bunun bir kökü var ki, Türk birliyinə, Turan birliyinə bir mənəvi birlik düşüncə kimi düşünürük. Yəni keçmiş bir Sovet e, imperiyası kimi e, bir çatı altında bir e, sərhədlər götürüb bir böyük dövlət yaratmaq istəmirik. Hər kəs öz dövlətində qalır və biz mədəni bir birliyimizi yaratmağa çalışırıq. E, amma e, mədəniyyət bizim ilkin təməlimizdir. Hə. Amma artıq e, bütün sahələrdə əməkdaşlıq edirik. Siz bilirsiniz ki, bu e, elə bir çərçivədə həm də e, ortaq bir Türk ordusunun qurulması ilə bağlı bir məsələ də var. Hə, hə, biz artıq ortaq Türk bayrağını qəbul olunubtu. Burada bizim mənəvi bütövlüğümüzü bu sadə əksik göstərən sadəcə 2 dövlət var. Demək, Özbəkistan və Türkmənistan. Bəli. Çünki ortaq Türk bayrağını özün də görəndə görürsən ki, bütün digər 4 ölkədən Azərbaycan da içində olmaqla bayrağın rəngində hər kəsin üzatıbutu var və əksizlik orada Özbəkistanla Türkmənistanın o gözəl ornamentlərindən orada istəyirik ki, o bayraqda təmsil olunsun və mən öz şahidəm bunu götürürəm ki, Özbəkistanda və Türkmənistanda da olmuşam. Məsələn, insanlarla görürsən ki, ə, insanların heç bir fərqi yoxdur kim, bizim kimi düşüncədə. Mən çox açıq deyirəm ki, o Özbəkistan və Türkmənistandakı olan hal-hazırdakı siyasi yönətimdəki biraz bu şeylərə soyuq baxışlar ə, cəmiyyəti hər hal ə, hər halda biraz kənarda saxlayır. Ə, amma gələcəkdə onlar da çox sürətlə bu birliyə doğru gələcəklər və biz müşahidə edirik. Et təşkilat olacaq. olaraq, yəni bir türk xalqı olaraq da deyək də, ə, Suriyada yaşayan türkməndərlə və yoxsa ki, Şərqi Türküstanda olan uygurlarla əməkdaşlığınız varmı? Ə, onlar bilirsən, ə, çox həssas bölgələrdir. Bəli. Hazırda, ə, yəni vəziyyət gərgin durdu. Hə, çox həssas bölgələrdir. Sadəcə olaraq nə yazıçılar ki, bizim ə, elə də bir gücümüz çatmır o, o şeylərə. Mmm, sadəcə olaraq Uyğurruxtan da olan hadisələrlə bağlı e, bəyanat şəklində bir bəyanat verib etiraz edə bilərik. Nə yazıçılar ki, bu qədər. Ə, e, yəni ancaq onla yardım göstərmək olur. Hər halda, yəni beləy. Ə, e, aytımdı. Ə, e, ümummilikdə e, qarşınızda duran e, yəni məqsədlər nədir? Bundan sonra nə etmək fikriniz var? Bir təşkilat olaraq. E, biz bilirsiniz, ə e, İndi hal-hazırda bax 5 il keçibdi. Bütün türk xalqlarının artıq əlaqələr o formada yaranıb ki, bəzən olur həftədə bir dəfə, 2 dəfə hansısa bir yerdə konfranslara dəvət olunursan. Zamanla bunlar çox az idi. Aha. Zamanla görürsən ki, ildə çildə bir dəfə bir konfrans düzənlənərdi. Biz hətta 90-cı illərdə, 90-cı illərdən sonra da getməyə başlamışıq. 98-ci ildə də o vaxtlar Qazaxstanda Dünya Genc Türk Yazarlar Birliyi yaradmışdı. O Genc Yazarlar adı altında. Almanlar çap belirlirdik belə bir-birimizi. Amma indi yalnız şeir ədəbiyyat üzərində deyil, artıq ə, siyasi çəkici olan Fəli. böyük konfranslar düzənlənir və ə, bu şükür olsun ki, son bir ildə Azərbaycanda bu məsələ də çox xüsusi diqqətlə. Yəni bizdə bu konfranslardan düzənləyənlərdən bir tərəfsiz. Bir tərəfi, yəni əməkdaşlıq bilisiz çevrə böyüməlidir. Bəli. Ə, bu birliyə ə, özündən başqa inanan bütün kütlələr hazır olmalıdır. Və bu birliyi quracaq yeni ə, yeni nəsil yetişmələdi. Bəzən bilisiz Sovet təfəkküründə hər zaman bir türk adını belə çəkilməxindən qorxu içində evet. yaşayan adamlar ə, hələ də ona qısqançlıqla yanaşır. Bax mən bir ə, məsələn deyim 1900 ee 18-ci ildə Osmanlının özünün çöküşü dövründə Bakıdakı Mart qırnıqlarında Qafqaz İslam ordusunun Azərbaycan Nurpaşanın komandasında Azərbaycanə gəliş oldu. Biz hələ də onun ə, qiymətini verməyə çəkinən insanlar görürük. Eee burdan da başlamaq istəyirəm. Başqa ki, məqsədləri. Yox, bu əslində burada bax, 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 başqa məqsəd deyil. Biz ə, sadəcə olaraq ə, ə, Azərbaycanın var olmasında, Azərbaycanın o vaxtkı cümhuriyyətinin bərpə olunmasında, qurulmasında və bizdəki kütləri soyqırımların qarşısını alınmasında Nuru Paşa'nın komandanlığı altında Azərbaycana gəlmiş Qafqaz İslam Ordusuna bir borcumuz var. Bir bu mənə borcumuz var. Biz deyəsən tədbir də keçirmişdiniz. Ə, biz hər yapanada. il sentyabrın 15-də keçiririk. Bu il də bilisiniz bu məsələyə bir neçə məktublandım rəzi edərmişik ki, Bakının görməli yerində onun bir abidəsi qoyulsun və ya küçələrdən birinə onun adı verilsin. Hər il biz bunu böyük təntənə ilə keçiririk. Bu il hətta Mətbuat şurasından bir yerdə ortaq layihə həyata keçirmişik. 100 jurnalist arasında o ta o dövrün tarixini anlatan gözəl yazı müsabiqəsidir və böyük pul mükafatları nəzərdə tutmuşuq. Onlardan bağlı indi sentyabrın 14-də burada təqdim olunacaq. Və biz bunlarla bütün qardaşlıq borcumuzu olan mənə borcumuzu ödəmək istəyirik. Belə düşünmürəm ki, bizi Türkiyə qutardı. Amma biz həmin tarixi dövrləri yaxşı bilsək görərik ki, Nərman Nərmanovun zamanında da o ondan ə, istənən qızıla ə, ya qardaşın qardaşa borcu olmaz deyə Azərbaycandan da analar, bacılar həm söz qızıllarını toplayıb Türkiyəyə Çanakkale savaşında kömək edillər. Bu qardaşın qardaşa bir məna bir dostdur, bir dəstəy idi. Buna bucür yanaşmaq lazımdır və tarixdə hər kəsin yerini, hər kəsin qiymətini özünə görə vermək lazımdır və o cümlədən Nuri Paşanın bir sizə görə də o vaxtlar e, Gəncədə bizim bir demək, cümhuriyyətimiz yaranmışdı. Ordu yox, bir şey yox. E, Ermənlər Bakıda bütün xoşlar törədir, qırğınlar törədir. E, o qədər də silahımız yox. İndi belə qarşına çıxıb elə buradan bizi gəlib xilas elən Qafqaz İslam oğuzunu biz mən belə düşünürəm millət üçün borcduq və borcu ödəməliyik. Bildiyimiz kimi hər bir dövlətin tərkibində müəyyən etnik qruplar, etnoslar var. Yəni bəzən də bir dövlətin zəiflədilməsi üçün məhz etnoslardan istifadə olunur. Hazırki vəziyyətdə Azərbaycanda da bəzi tayfalar var ki, onlar qızışdırılır. Məktəb öz dillərində məktəb açılsın, öz dillərində qəzet çıxalsın. Bununla bağlı fikirləriniz nədir? Ümumilikdə dövlətin birliyi üçün çalışmalıyıq. Yəni fikrimcə bu nədən bilirsiz bax dünyada ermənlərə bir dəstək var deyə bir şey var idi yəni. O artıq Azərbaycanə gəlib gedən insanlarda o şeylər dəyişir. Ə, bizə insan hüquqları ilə məşğul olan bir təşkilat rəhbəri idi. O xanım şeylədi ki, mən ə, Azərbaycana gəlib bir sinagoq görəndə və kilisələri görəndə, camiləri görəndə bir çox heyrət elədim ki, doğudan bu millət buna sahibdir bizis tarix boyu Azərbaycan xalqı tolerant xalqdır. Yəni e, biz də millət olaraq da, din olaraq da hər tərəfdən qızışdırma cəstusu var amma e, baxın bizim tarix boyu milli məsələlərlə bağlı burada yaşayan xalqlardan deyirəm. E, milli məsələlərlə bağlı heç bir problemimiz olmuyor. Bəli. Yəni bu tarix boyu e, bir neçə dəfə təkrarlandımış olsa yenə qorxumuz olardı ki, e, həmin xalqlar arasında yenə problem olacaq. E, qızışdırma, bizim inkişafdan saxlamağa, zəiflətməyə çalışan qüvvələr ola bilər. Amma mən eləcə bilmirəm ki, Azərbaycanda milli məsələyə bağlı hər hansı planı olan adamlar xeyir qatılarlar sadəcə. Təşkilat olaraq Azərbaycanda hazırki durumda gənclər daha çox ə, türkçülüyə meyl göstərirlər, yəni ə, müasir dövrdə bunu görmək olur. Onlara nə kimi dəstəkdə bulunursuz? Necə maarifləndirirsiniz? Bilirsiniz, ə, dünyada bu bu proseslər baş verir. Bəzən orta bir ideologiya, kommunizm ideyaları ideologi, gəzir. Bəzən sosializm ideyaları, şeylər, o qədər şey yeni bir şeylər atır, deyilir. E, türkçülük mənəviyyat məsələsidir. E, türkçülük əxlaq məsələsidir. Türkçülük millilik kimlik məsələsidir. Mən e, Əhməd Kəsəvrin bir bəzən indi Azərbaycanda da görürəm. Dinə meyllər də çoxalır aşırı bir şeyin üzerine getmək, yəni hər kəsi Azərbaycanda bütün gəlsin türkçü olsunsa çox qorxulu bir prosesə gedə bilər. Əhməd e, Cavadovun bir sözündən məsələyə aydın gətirəm. Dedi ki, e, din mənim seçimimdir, amma e, türkçülük mənim e, xarakterimdir və taleyimdir. Yəni bu e, bir millət olaraq bizim mm, Türk millətindən doğulmaqdır və bu millətimizi sevib, irəli götürməkdir bizim yəni, borcumuzdur. Amma bunu gücləndirib, gücləndirirəm. Biz sadəcə olaraq millətimizi bir türk olaraq bilirik və türk tarixindən də daimi öyrənmək lazımdır və dünyada 17 dəfə gözəl imperatorluq qurub və dünyanın gözəl ədalətinə idarə edilən bir xalqdan olmağın özü çox böyük bir fəxrdir. Ondan da olmaqdan utanmaq lazım deyil ki, türk milləti gözəlmirlər. Yəni türk öyrədilməməli, yetişməlidir, özü yetişməlidir bildirmisiniz. Hər kəs tarixini oxuduq sözü biləcək, yəni xaridədir. Yəni o üçün biz birinci gənclərimizi nəyə inandığının asıl olmayaraq məndə elimli böyütməliyik, yəni təhsilli böyütməliyik ki, onlar özləri seçimləri özləri ağil edə bilsinlər. Salam hörmətli tamaşaçılar. Bu günkü mövzumuz Türk dünyasının birliyinə həsr etmişdik. Qeyd etdim ki, studiyamızın qonağı Azərbaycanlılar və digər türkdilli xalqların Əməkdaşlıq Mərkəzinin icraçı katibi İlqar İlkin idi. Hər kəsə harda istəməyindən, cəmiyyətdə tutduğu mövqeydən asılı olmayaraq, ətrafında baş verən olaylara mövqe bildirməyi arzuluyuram.